Bu yol Bakı, Quba, Rusya sərhədli yoludur. Yeni istifadəyə verilib və pullu yoldur. İndi biz də Qusara seçkilərlə görüşə gedirəm. Demək 12 manat getməkdir, 12 manat qayıtmaq. Bu tarif təbii ki çoxdur. Bunu hər kəs ödəyə bilməz. Ona görə də tarifə yenidən baxılmasına ehtiyac var. Yol çox keyfiyyətlidir, çox gözəldir, çox belə səmərəlidir. Amma insanların cibinə uyğun deyil. Hətta belə bizneslə məşğul olsa belə. Daxili yoxdur, dəyilə məşğul olur. Amma yolun tarifi çoxdur və mütləq şəkildə bu yolun tarifinə də biz baxmalı olacağıq. Vətəndaşların hər biri bu yoldan da istifadə etməlidir, daha tez mənzil başına çatsın, amma cibinə uyğun. İnşallah buradan ayrı olacağıq.